Bir daha salam dəyərli izləyicilər, xoş gördük sizləri. Sizin səhət efirdədir. Bugün əməkdaşımız Günnara Firuz qızı implantat klinikasına qonaq olub və sizlər üçün maraqlı material hazırlayıb. Buyuraq, baxaq. Əziz tamaşaçılar, hal-hazırda biz implantat klinikasındayıq. Cəbbar doktorun qonağıyıq. Salam, doktor. Salam. Doktor, istədik tamaşaçılarımıza öz işləriniz haqqında, mən bilirəm, sizin işləriniz çox şaxəlidir. Bu haqda bir məlumat verəsiniz. Bəli, bizim klinika bildiyiniz kimi tam normal bir stomatoloji klinika kimi fəaliyyət göstərir. Amma bununla yanaşı, mənim fəaliyyətimlə bağlı olaraq, biz implantoloji kurslar təşkil edirik və ya şəhərimizdə tez-tez konferanslar, seminarlar, simpoziumlar təşkil edirik. Yalnız implantoloji üzrə söz-söz ki. Və bundan da başqa rayonlarımızda seminarlar təşkil edirik. Ən çox da Gəncədə və Naxçıvanda bu cür böyük seminarlar təşkil edirik. Və Gəncədə və Naxçıvanda ildə bir dəfə biz yığışıb bu seminara gedirik və o bölgələrdən olan həkimləri dəvət edirik və bununla da bölgələrimizdə stomatologiyanın, özəlliklə implantologiyanın inkişafına çalışırıq. Lap bu günlərdə Naxçıvana səfərimiz var. Noyabr ayının 5-də Naxçıvanda qonaq olacaq və bir qrup həkimlərlə gedəcəyik. Türkiyədən həkimlər dəvət eləmişik və çalışmışıq ki, stomatologiyanın bütün sahələrini əhatə eləyək. Təkcə implantoloji deyil, bütün sahələrini əhatə eləyək. Çünki Naxçıvan kimi bir yerdə stomatologiyanın bütün hər tərəfli, yəni əhalinin tələbatına uyğun bir şəkildə inkişaf eləməsinə ehtiyac var. Və bu tələbi də biz bilirik. Əvvəlcədən rəy sorğusu alırıq Naxçıvandakı həkimlərdən. Nə görmək istəyirsiniz? Hansı yenilikləri görmək istəyirsiniz? Və ya hansı bir tipdə yeni bir mühazirələr dinləmək istəyirsiniz? Və bu, onların rəyə əsasında proqramımızı qururuq. Və bu proqrama da uyğun mühazirəçilər dəvət edirik. Bu il Türkiyədən iki həkim dəvət eləmişik, Samsun Universitetindən. Onlar gələcək, iki həkim də bizim klinikadan və iki həkim də Naxçıvanda işləyən həkimlərdən mühazirə oxuyacaq. Onlar da bizim hər zaman kurslarımıza çox aktiv qatılan, bura çox tez-tez gəlib gedən, bizlə bir yerdə xarici səfərlər eləyən həkimlərdir. Həqiqətən də özlərində işləyən həkimlərdir. Onlarla bir yerdə iki həkim Bakıdan, iki həkim Türkiyədən, iki həkim də Naxçıvandan və bu seminarın proqramını belə hazırlamışıq. Doktor, sizin təşkil etdiyiniz kurslarda iştirak etmək istəyən həkimlər necə müraciət eləsinlər? Bəzən Bakı şəhərindən də bu kurslarda, seminarlarda iştirak eləmək istəyən həkimlər bizlə bir yerdə Naxçıvana gedir. Təbii ki, biz bunları... Sizə müraciət eləməliyik. Təbii, sosial şəbəkələrdə paylaşırıq, elan edirik, proqramını veririk və təbii ki, həmin sevə-sevə gedirlər. Yəni, gedib Naxçıvanı da görmək istəyirlər və bu seminara qatılmaq istəyirlər. Amma Naxçıvandakı həkimlərə, Naxçıvanda çox yaxşı təşkilatçılıq var və Naxçıvanda bütün həkimlərə xəbərdarlıq olunur. Həmin günlər onlar işdən azad olunur və bu seminara qatılmalarını Nazirlik tövsiyə edir və təbii ki, çox istəyir ki, hər kəs qatılsın. Və bütün həkimlər, Naxçıvanın sədərətdən başlamış bir tərəfi sədərək, Şərur, bütün rayonlar, Ordubadacan, hər kəsə xəbərdar olunur bütün Səhiyyə Nazirinin xətti ilə və hər kəsdə cəlb olunur. Və çox maraqlı seminarlar keçir, həqiqətən də çox belə qızğın müzakirələr olur, çox maraqlı seminarlar keçir və bu seminarlardan həqiqətən də sonra onlar da çox razı qalır və biz də getdiyimiz üçün, paylaşdığımız üçün, bildiklərimizi paylaşdığımız üçün çox razı oluruq, sevinirik, gedib qədim Naxçıvanımızı yad edirik. Bu dəfə gedib Ordubada baxmaq istəyirik, buradan gedən həkimlərin arzusudur bu. İndi burada kurslarımız davam edir yerli həkimlər üçün, amma yerli olsa da Naxçıvandan və Şəmkirdən də bu kursa qatılanlar var. İndi mənim yanımda Naxçıvandan Elşan doktor buradadır. Yəni, gəlir həftələrlə qalır. Yəni, bir həftə gəlib qalır, sonra geri dönür. Sonra yenə bir həftə gəlir, qalır. Bəzən burada əməliyyatlar eləyir. Bir gün əməliyyatı var bizlə bir yerdə, öz pasiyentini gətirib. Və birazdan doktorla bir yerdə əməliyyat eləyəcəyik. Əməliyyatı o eləyəcək, mən sadəcə kömək eləyəcəm və ya müəyyən bir istiqamət eləyəcəm. Və bu cür əməliyyatlar çox yaxşıdır. Çalışırıq həkimlərimizi, bax belə yetişdirək,
təcrübə qazansınlar, pasientlərlə işləyəndə səhv buraxmasınlar, çox rahat işləsinlər və təbii ki, pasientlərimiz də doğru düzgün müalicə alsın və bizdən də razı qalsınlar. Bu bizim panoram rentgenimiz. Burada bir istədiyimiz bir şeyləri yəni ölçə bilərik. Yəni bu qoyulan implantlardan da görünür ki, yəni bunlar çox gözəl yerləşdirilib və indi ikinci üçün planlanmamızı aparaq. Bilirik ki, implant təbii dişlərdən 1-2 mm məsafədə qalması lazımdır. O yüzdən implantın özünün diametri də olduğu üçün 4 mm məsafədən implantımızı ölçürük. Burada implantımız üçün çox böyük bir məsafə var və təbii ki, biz bu qədər uzunluqda eləməyə ehtiyacımız yoxdur, amma sümük var. Amma biraz arxada qaymar boşluğu var və qaymar boşluğunun yalnız altında biz implantımızı yerləşdirə bilərik və təxminən belə bir ölçümüz var. Təxminən 10 mm-lik bir implanta yerimiz var və implantların arasında biraz məsafə buraxıb, yəni körpü düzəldə bilərik. Klakaya yaxın 3-cü dişdən sonra 4-cü dişin yerinə implant yerləşdirərik və 5-ci dişin yerini boş buraxıb, bir dənə də 6-cı dişin yerinə implant yerləşdirsək, burada tam normal bir vəziyyət yaranacaq və pasientimiz normal çeynəmə eləyəcək. Bu artıq bu ölçmələr çox dəqiqdir. Bunlara biz çox rahat-rahat güvənə bilərik. Sadəcə müxtəlif aparatların da dilini öyrənmək lazımdır. Yəni gənc həkimlərə həmişə biz bunu tövsiyə edirik. Yəni müəyyən aparatları işləyib onlarla bir vərdişlər əldə etmək lazımdır. Hər aparatın özünün burada ölçüləri dəyişmə dərəcəsi olur. O yüzdən də mütləqdir ki, hər zaman eyni aparata müraciət etmək lazımdır, əgər bir neçə varsa o bölgədə, o rayonda. Və eyni aparatın da xüsusiyyətlərini böyütmə, ya kiçiltmə xüsusiyyətlərini öyrənmək lazımdır. O yüzdən biz öz aparatımızla uzun illərdə işləyirik deyə. Və çox dəqiq hesablamalarımız var. Heç yanlışlıq olmur. Çünki çox dəqiq bu şeyləri biz orada hesablaya bilirik. Yəni, çənədə bildiyimiz kimi çox mühüm, əhəmiyyətli nöqtələrimiz var. Aşağı çənə kanalı var. Ona hər zaman biz diqqət edirik. İmplantlarını yerləşdirərkən, yəni onlar arasında məsafə, implantlar arasında, dişlər arasında məsafə. Yəni bunlar çox mühümdür və bu pasientdə digər tərəfdə də biz çox güman ki, yaxın gələcəkdə implant yerləşdirəcəyik. Və bu ölçmələrdən sonra bizə çox rahat bir istiqamət verir və biz implantlarımızı düzgün yerləşdirərək işlərimizi tamamlaya bilirik. Təbii ki, iş üçün mükəmməl texnologiyalara, aparaturalara ehtiyac var və bildiyim qədər Naxçıvanda da bunlar var. Var təbii ki, həm poliklinikada var, həm özəl klinikalarda var və bu sahədən bilirəm ki, çətinliyiniz olmayacaq. Rahat-rahat bu ölçmələrlə də işləyəcəksiniz və sənə də uğurlar arzulayıram. Birazdan da əməliyyatımız başlayır. Bildiyim qədər bu sahənin bir neçə əməliyyat eləmişsən, 5-ci əməliyyatdır və bu hər bir əməliyyat da hesab edirəm ki, sənə bir stimul verir, sənə bir rahatlıq gətirir. Düzdür, biraz ilk öncə həyəcan gəlir, amma yavaş-yavaş əl yatır, insan bu şeylərə vərdiş edir və həkim, belə deyək ki, bir həkim kimi yetişir, bir cərrah kimi yetişir və rayonlarımızda, bölgələrimizdə həqiqətən də yüksək səviyyəli xidmətə hər zaman ehtiyac var, insanlar bunu gözləyir. Bu yüzdən də sizin belə gəlib kurslar keçməyiniz, yenilikləri öyrənməyiniz çox vacibdir və çox əhəmiyyətlidir. Sizə uğurlar. Siz bu hazırda indi hansı əməliyyatı həyata keçirirsiniz? Bu implantdır. İmplant yerləşdiririk. Dişlərin, itirilmiş dişləri implantlarla bərpa edirik. Və istəsəniz hətta bunu rentgendə də görə bilərsiniz. Xanımın ön dişləri var və sağda və solda arxa dişlərini implant edirik. İki implant bir neçə gün əvvəl olmuşdu və digər tərəfdə də iki implant bugün oldu və gördüyünüz kimi əməliyyatı kursantlarımız edir, gənc həkimlər edir. Sadəcə mən onlara yardım edirəm, bəzi istiqamətlər verirəm, kömək edirəm və bu çox vacib şərtdir. Yəni yeni başlayan həkimlər yeni əməliyyatları, yeni cərrah əməliyyatları daha təcrübəli bir klinikada, böyük təcrübəsi olan bir klinikada, daha təcrübəli bir həkimin yanına çeşməsi daha gözəldir. Bu onları həm əli yatır, həm qorxu hissi olmur, səhvsiz işləyirlər və bu cərrahi vərdişlərə yiyələnirlər.
Ondan sonra da öz klinikalarına döndükdə səhv buraxmırlar. Xəstələrə lazımı səviyyədə cərrahi əməliyyatları eləyə bilirlər. Və bu da təbii ki, mümkün ola bilən ağırlaşmalardan qaçır. İnsanlara zərər vermədən, yalnız onlara xeyir vermək yolunda bir addım olur. Və hal-hazırda iki kursantımızı görürsünüz. Və onlar biri əməliyyat eləyir, biri müşahidə eləyir və sonra digəri əməliyyat eləyir, o biri müşahidə eləyir. Və beləliklə, addım-addım bu cərrahi vərdişlər yaranır. Bizim kurslarımızda təbii ki, hər bir arzu edən həkim və yalnız həkimlər iştirak edə bilər. Düzdür, bəzən biz diş texnikləri üçün də müəyyən bir kurslar təşkil edirik, amma implant eləmək, cərrahi işlər görmək yalnız həkimlərə, cərrahi stomatologlara məxsusdur və yalnız onlar öz arzusu ilə bizə müraciət edib bu kursu keçə bilərlər. Və biz sözsüz ki, bir müəyyən bir təcrübəsi olan həkimlərə daha çox üstünlük veririk. Çünki bilirsiniz, həkimlər universiteti bitirir, hələ onun üçün çox şeylər öyrənmək lazımdır. Bir çox vərdişləri, xəstənin müayinə, xəstənin işləmək bacarığı, bir ətəp lazımdır onlar keçsin. Çünki implantasiya bir üç səviyyə cərrahiyyə deməkdir. Biraz daha mükəmməl cərrahiyyədir, biraz daha çətin cərrahiyyəsi var. O yüzdən yəni, bu müəyyən bir dövr keçdikdən sonra, müəyyən bir işlədikdən sonra, xəstələrə biraz alışdıqdan sonra bu kursu keçməyi mən onlara tövsiyə edirəm. Adətən Bakı şəhərindən çox olur kursantlarımız, yəni həkim kursantlar belə deyək. Və digər rayonlardan da olur. Çox yaxşı haldır ki, artıq indi Azərbaycanın bütün rayonlarında demək olar ki, implantasiya eləyirlər. Və bu implantasiyanın yayılmasının da çox şərtləri var. Bu, biraz bahalı xidmət sahəsidir. Artıq rayonlarda da bunun inkişaf eləməsi, həqiqətən də yəni Respublikamızda günü-gündən həyat səviyyəsinin yaxşılaşması, insanların maddi durumunun yaxşılaşmasına bir işarədir mən deyərdim. Və bugünkü həkim, gənc həkim kursantımız, iki kursant görürsünüz. Biri Naxçıvandandır, biri Şəmkirdəndir. Və həqiqətən də yəni dəyəri var ki, görürsünüz, rayonda işlərini buraxıb bura gəlirlər. Bəzən həftələrlə belə qalırlar. Təbii ki, öyrənmək istəyirlər. Söz... Müddət nə qədərdir? Bu kurslar Bakı şəhərində yaşayanlar üçün 2 ay davam eləyir. 2 ay müddətində biz implantasiyanın bütün nəzəri hissəsini çəkirik. Və həkimlər burada əməliyyatlara baxır, sonra asistentlik eləyir, sonra öz xəstələrini gətirib burada əməliyyat eləyirlər. Bax, bugün gördüyünüz kimi gənc həkim burada əməliyyat eləyir. Və bu, söylədiyim kimi, bu onlar üçün bir vərdişlərə çevrilir, bir qorxu gedir, bir həyəcan gedir və artıq, təbii ki, bu bir tam rahat bir şəklə gəldikdən sonra gedib öz klinikalarında bunu davam edirlər. Biraz əvvəl söylədiyim kimi, burada iki implant daha əvvəlcədən yerləşdirilib, amma sonraki bu gün də təkrar iki implant yerləşdirilir və ön tərəfdə dişlər var. Və bu dişlər tam normaldır, amma arxa tərəfdə dişlər olmadığı üçün çeynəmə yaxşı deyil. Təbii ki, bu dişlərə ehtiyacı var. Bizim kurslar həqiqətən də digər kurslardan fərqlənir. Yəni, bütün dünyada bu cür kurslar bəlkə minlərlə var. Amma əksəriyyəti konferans zallarında keçir, teoretik kurslar keçir. Və ya ən yaxşı halda model üzərində implantlar yerləşdirirlər. Amma bizim kurslar 2 ay davam elədiyinə görə burada bütün nəzəriyyəni çəkirik və bu uzun müddət davam eləyir, 2 ay. Amma digər kurslarda 3 gün, 5 günlük kurslarda bu bütün teoriyanı bir lektor verə bilsə də, amma onu iştirakçıların beyni qəbul edə bilmir. Çünki çox az bir zamanda çox böyük informasiya gəlir və bu da çox çətin olur bunu qəbul eləmək. Amma biz onu 2 ay ərzində yavaş-yavaş tələsmədən kursantlarımıza bütün teoriyanı veririk. Və bu teoriyanı verməklə yanaşı praktik cərrahi əməliyyatlar göstəririk. Bundan da daha öncə söylədiyim kimi modellər üzərində bu əməliyyatları verirlər. Modellər üzərində ölçə alırlar. Bir etapda keçdikdən sonra artıq cərrahi otaqda bunlar öz təcrübələrini artırırlar. Və bu cür kurslar dünyada demək olar ki, yox həddindədir. Yəni, kursanta əməliyyat verəsin, əməliyyat eləsin. Təbii ki, onlar öz pasientlərini gətirir, qohumlarını gətirir, dostlarını və ya real həkim işlədikləri üçün real pasientlərini gətirirlər. Burada əməliyyat edirlər. Və əməliyyat zamanı hər anda, o ən incə məqamlarında, hər anda bizə yanlarındayıq. Daha öncədən planlamasını edirik əməliyyatın bir yerdə
əməliyyatın planlanmasını kursant eləyir, biz baxırıq, düzəlişlərini eləyirik. Və bir yerdə düşünürük, daşınırıq, plan qururuq və bir yerdə əməliyyat eləyirik. Amma əməliyyatı kursant eləyir. Və biraz əvvəl söylədiyim kimi, əməliyyatın bütün məsuliyyətini hiss eləyir, planlamasından tutmuş, ta əməliyyatın sonunacan, hər bir işi gördüyü üçün və o hissi yaşayır, öyrənir, əli işə yatır. Amma bir çox kurslarda, demək olar ki, kursların, dünyada olan kursların 90%-ında bu cür şeylər yoxdur. Sadəcə gedir insan dinləyir, ya bir şeylərə baxır, şəkillərdə görür. Amma hər adam oxuduğunu, hər dinlədiyini, hər şəkildə gördüyünü gəlib eləməsi o qədər də asan olmur. Amma öz əli ilə olunmuş əməliyyatlar artıq insana bir cürət verir, həkimə bir cürət verir, səhvsiz işləmək bacarığı verir, qabiliyyəti verir və ondan sonra öz klinikalarına dönürlər. Dönürlər və başlayırlar sadə əməliyyatlardan işləməyə. Nə vaxtsa ki, bir mürəkkəb əməliyyat gəldi, daha çətin çənə gəldi, yenə bizə üst tuturlar. Yenə gəlirlər, yenə bir yerdə əməliyyat edirik. Və ya, indi çox gözəldir, hər şey mükəmməldir, bilirsiniz, e-mail var. Biraz çətin olan kimi e-mailinə rəngini göndərirlər mənə, doktor birinə bir baxın deyirlər. Mən də baxıram, öz fikirlərimi söylüyürəm. Yəni, bəzən illər əvvəl belə bizim kursumuzu keçmiş, 5 il, 10 il belə həkimlik təcrübəsi olan, implant həkimlik təcrübəsi olan kursantlarımız yenə dönür bəzi hallar üçün, bəzi xəstələr üçün. Yenə bir yerdə baxırıq. Mən zövq alıram bu işlərdən doğrusu. Yəni, bir yerdə fikirlərimizi paylaşırıq, bölüşürük, məsləhətləşirik və əməliyyatlarımızı eləyirik. Şükür ki, uğurlarımız çoxdur. Yəni, bu cür bir düşünə-düşünə, bir yerdə məsləhətləşə, konsulum eləyib əməliyyatlar eləyəndə təbii ki, insanın səhvləri az olur və nəticələr uğurlu olur, sevindirici olur. Və artıq son işlərdir. Hətta bu cərrahi işlərə belə biz çox önəm veririk. Usabların belə, uzlarını belə indi doktorumuz hamarlayırdı ki, pasiyentin dilini cızmasın. Yəni, əməliyyatın ən incə detallarına belə çox diqqət edirik. Təbii, əməliyyatdan sonra pasiyentlər narahat olmasın. Onlar üçün bu əməliyyat, əməliyyat sonrası etap çox rahat keçsin deyə. Doktor, əməliyyat necə keçdi? Əməliyyat çox yaxşı keçdi. Hal-hazırda xəstəmizin vəziyyəti yaxşıdır. Ümumiyyətlə, normal keçdi. Hal-hazırda xəstəmizdə arxa ön dişləri var idi, çeynəmə dişləri yox idi. Buna görə də o çeynəmə vaxtı, yemək vaxtı əziyyət çəkirdi. O qüsuru çeynəmə pozuntusunu ardına qaldırmaq üçün xəstəmizi arxa nahiyyələ əvvəlcə 2 implant yerləşdirmişdik. Bugünkü əməliyyatımızda da digər nahiyyəsində 2 implant yerləşdirdik yuxarı çənəsində. Əvvəlki illərə nisbətən bu son illərdə tələbat var və bu tələbatı hiss eləyib artıq qərar verdim ki, implantı Naxçıvanda eləməliyəm. Buna görə də Cabar Doktor sağ olsun, Cabar Doktorun təşkil edildiği kurslara katıldık. Yüksək səviyyədə öz kursumuzu keçirik. Və yaxşı da... Necə öyrənə bilirsiniz? Əlbəttə, bu artıq mənim 5-ci əməliyyatımdır. Uğurla keçirirəm. Məncə də uğurlarımın davamı gələcək. Artıq əməliyyat bitib və əməliyyatdan sonra yerləşdirilmiş implantları görürük. Hər şey uğurludur. Bu uğurun səbəbi düzgün diagnoz, düzgün planlama və əməliyyatın düzgün icrası. Təbii ki, hər bir düzgün planlama, diagnozun düzgün qoyulması, düzgün implant seçimi və əməliyyatın da düzgün yerinə yetirilməsi hər bir gələcəkdə uğurlarımızın yoludur, yəni uğurlara yol açır. Təbii, hər şeydə çox diqqətli olmaq lazımdır. Hər bir implantın ölçüləri, yerləşdirilməsi, dişlərə münasibəti, hər bir şey nəzərə alınmalıdır. Burada da, bugünkü əməliyyatımızda da bunlar hamısı nəzərə alınıb, nəticə gözəldir. Mən inanıram ki, bu implantlarla pasiyentimiz uzun illər, bəlkə də 20 ilmi, 30 ilmi bu implantlardan mən inanıram ki, istifadə eləyəcək. İmplantlar uzun ömürlüdür. Əgər hər zaman bu sual çıxır ki, implantlar nə qədər qalır, nə qədər yaşayır və əgər implant seçimi düzgün olarsa, həkim də implantları normal planlama, normal düzgün yerləşdirirsə, bundan sonraki məsuliyyət qalır pasiyentlərin üstündə. Pasiyentlər implantı və implant ətrafı, diş toxumalarını, körpələri təmiz saxlamalıdır, fırçalamalıdır. Əgər bu fırçalamalar olursa, bu təmiz saxlama varsa, uzun illər pasiyentlər bu implantlardan istifadə edəcəklər. Xanım, əməliyyat necə keçdi? Hisslərinizi bölüşmənizi xahiş edərdik. Lap əla. Yaxşı ki, çiftə qorxurdum, amma heç qorxmağa ehtiyac yoxdur. İmplant etmək istəyib qorxan pasiyentlərə?
Heç nədən qorxmasınlar, gəlsinlər, elətdisinlər. Lap əla. Doktor, bu sizin klinikanın sterilizasiya otağıdır. İstədiyi bu haqda tamaşaçılarınıza məlumat verəsiniz. Təbii ki, zamanımızın bütün müasir klinikalarında ən əhəmiyyətli otaqlardan biri və ən əhəmiyyətli amillərdən biri sterilizasiyadır. Pasiyentlərin ən çox maraqlandığı, yəni hər bizim qurğuya oturanda pasiyentlərimiz ən çox soruşurlar ki, doktor, sizdə sterilizasiya tamdırmı, yəni bizim bir qorxumuz olsunmu? Ona görə də mən sizə xırdaca sterilizasiya otağımızdakı bütün proseduru izah edeyim. Pasiyentlərdə istifadə olunan əl alətləri həmşirələrimiz tərəfindən, tibb bacıları tərəfindən burada təmizlənilir. Ondan sonra bu məhlulun içərisinə yerləşdirilir. O məhlulda müəyyən o məhlullar hazır olaraq alınan, yəni qablaşdırılmış məhlullardır və tamamən aldehid tərkibli və üstündəki bütün mikroorqanizmaları, bakteriyaları, virusları müəyyən nisbətdə öldürəmişdir. Təbii ki, üstündə qalan narkotik artıqları tibb bacıları təmizləyir. O məhlulun içərisində biz onu müəyyən müddət gözlədirik. Ondan sonra təbii ki, müəyyən alətlərin üstündə çox incə girintilər olduğu üçün onları təmizləmək çətin olur tibb bacılar üçün. Bu şəkildə ultrasonik cihazlarımız var. Təxminən müəyyən qısa bir müddətli olaraq ultrasonik cihazlarda da eyni formada təmizliyə tabi tutulur. Sonrasında o əl alətləri bu gördüyünüz paketlərdə paketlənir. Bu hazır paket ütüləyicisidir, ütüdür. Bunun paketin bir üzü kağız, bir üzü tamamən naylondur, kuklonkadandır. Kağız hissəsi buxarı keçirdir. Biz alətləri bura yerləşdirib ütülədikdən sonra hal-hazırda avtoklavımız işlədiyi üçün içərisini göstərə bilmirəm sizə. Bu avtoklav dediyimiz cihazı 131 dərəcə buxarla təxminən 1 saat və ya təbii ki proqramına görə 2 saat ərzində instrumentlərin və əl alətlərin hamısını sterilizə edir. Bu paketlərdə olduğu üçün paketlərin kağız olan hissəsindən o buxar keçir. Alətlərin üzərində olan bütün, yəni ağlınıza gələ biləcək mikrobları, virusların hamısını öldürmüş olur, tamamən yox eləyir və təbii ki, paketin içində olduğu üçün sonra siz ona çıplaq əllə belə toxunsanız, artıq ora tam steril sayılır. Heç bir formada körlənmir. Bu gördüyünüz iki qurğu distilə su qurğularıdır. Bizim klinikadakı bütün avadanlıqlar, bütün aparatura eyni şəkildə sterilizatorlar hamısı distiliz su ilə işləyir. Yəni, adi bildiyimiz kran su ilə işləmir. Distilə suyun fərqi nədir? Heç bir formada içində ərp olmur və həm əl alətlərinin, eyni zamanda pasiyentin istər dişini yonarkən, istər bir dolğu proseduru gerçekleştirəndə ağız içərisində istifadə olunan su da distilə sudur. Çünki pasiyentimizin heç bir formada narahatçılığı olmasın, çeşmə suyundan gələn suyun içindəki minerallar və ya bakteriyalar onlara pis təsir göstərməsin. Bu gördüyünüz digər cihazsa müəyyən şüşə əsaslı alət istifadə olunan qabların deyə quru isti buxarla sterilizasiyası üçün istifadə olunur. Onlar əksəriyyətən bu aparatlara yerləşdirəndə əgər onların ərimə dərəcəsi daha düşüdürsə, bu aparatlarda sterilizasiya olunur. Onun xaricində bu otaq tam axşam bitdiyi anda yuxarıda gördüyünüz ultraviyole işıq lampamız var. Onu qoşub tibb bacıları klinikadan çıxır. Səhər növbə başlayana qədər o ultraviyole işıqlar bu otaqdakı bütün havada olan bakteriyalar və arzoları öldürmüş olur.